Dəyərli izləyicilər, sizlərə Xırdalan şəhərinin tam mərkəzində düşmə qiymətə, əlimyanlı qiymətə Leninqrad proyektli 3 otaqdan ibarət, yəni qanuni 3 otaqlı mənzil təqdim edəcəm sizlərə. Dəyərli izləyicilər, gördüyümüz, bildiyimiz kimi Leninqrad proyektli binalar çox keyfiyyətli tikililərdir. Geniş həyət hissəsi var. Xırdalan şəhərinin tam olaraq mərkəzi 28-ci məhəllədə yerləşir mənzilimiz. İndi isə daxil olacaq mənzilin daxilinə, sizə mənzilin daxilindən tam olaraq ətraflı şəkildə məlumat verəcəm. Mənzilin sənədi kupçadır, kupça hazır əldədir, alqı-satqıya hazır şəkildə. Düşmə qiymətə, yəni əlimyanlı şəkildə 90 min manata təklif olunur. Daxil olduq evimizin içərisinə. Qeyd etdiyim kimi Leninqrad proyektli qanuni 3 otaq. Bu birinci otağımız. Bütün balkonlar açılaraq evə qatılıb. Bu ikinci otağımız. Evin təmirə ehtiyacı var. Təmirsiz. Orta təmirli də, təmirsiz deyək, deyəndə yaxşı çıxmır. Orta təmirli mənzildir. Yüngül kosmetikaya ehtiyacı var. Sanuzellər ayrı-ayrılıqda. Hamam otağı. Burada isə belə bir mətbəximiz var. Qiymət 90 min manatdır. Ətraflı məlumat üçün əlaqə saxlaya bilərsiniz. Bu günə bu qədər. Növbəti çəkilişdə görüşənədək.